Daha kardeşler gelmişük de bir tane de muskalli diyeyim. Bir tane de muskalli diyeyim de. Diye. Kim demeyiştirirse yerden. Kim pazarırsa öyle istiyorsa. Halallığımız olsun da pul da. Gelip bize koşulabilir. Kim pazarırsa gelsin. Kimin elə kabiliyeti varsa tamam, gelsin. Tamam kardeş bir daha. Tamam diyorum kardeş akşam kutu olsun kardeş. Ben özüm de. Mən özüm də bir daha özür istəyirəm qaqaş. Mən özüm də gələcəyin populyar müğənnisiyim. Yəqin ki görmüşsünüz qaqaş efirlərdə filan. Hələ indi yeni başlamış o da qaqaş. Məlzi yəni Ellada xanım. Yox qaqaş, birinci dəfə eşidirəm sənə. Yox Ellada xanım qaqaş. Yəni ya sənə deyir, birinci dəfə də görürəm. Yəni sizin bura gəlməyinizin səbəbkarı olaraq Asman Boğazdır qaqaş. Və mən məclisdə əlimdən gələn eləmişəm ki, mənim İsabala qaqaşımın üzü gülsün. Nə alqışlayaq bizim səbəbkarımızı qarşımızı. Sağ ol qaqaş, gəl də qaqaş. Hamısı tarix deyə. Bir dənə nəsə özümüz üçün deyə qaqaş, hə? Qalsın yadigar. Mikrofon ver qaqaş. Çox sağ olun qaqaşlar. Mən də Asman qaqaşımın sözünə qoşulam. Açığı bir az körəlləm. Mən çox sağ olun. Mən toyumda beləmsinə, yəni ki, qaqaş gəlib ki, öz toyun kimi sürək ki, sağ ol qaqaş. Sağ olun başa qaqaş. Sən qaqaşın bugün necə gözləyirdin? Çox sağ olma qaqaşım. Mexanik ruh ha. Bana yaratmışam bu cürne imkan sənə. Yaratmışam bu cürne imkan sənə. Canda yine mən de deyim can sənə. Canda yine mən de deyim can sənə. Leyli can leyli bir dayan leyli. Düşüb sənə meylim qaqaş düşüb sənə meyli. Ürəyim asılır. Haga hari hari. Qiyasın ey yasın. Ay vaxt olub ki çox mənə fırlatmısan. Vaxt olub ki çox mənə fırlatmısan. Televizorda uğurlayıb satmısan. Mən payıma düşən pulu da atmısan. Mən payıma düşən pulu da atmısan. İndi nə ad qoyum Asiman buna. İndi nə ad qoyum Asiman sənə. İndi nə ad qoyum Asiman sənə. Mən Asiman səndən ayrılmışıq yenə bir. Yenə bir dindən xəbərsiz. Ayıb yala, zaman ala, qaqaş ala. Mən nə dadım aysam sən. Düş be qaqaş ala, atmosferə düşmə. Elə oldu. Elə oldu qaqaş. Yaxşı. Axıra şimdi düzgün. Olgun! Sağ olun qardaşlar, sağ olun. Sana budur çok sağ olun budur ehsenin. Ne oldu oldum je senin düşmenin. Ben üstübünden danışmıram senin. Ben üstübünden danışmıram senin. Böyle yaşamak yaraş bu tülpan sana. Böyle yaşamak ayıptı. Ayıptı. Ayıptı tülpan sana. Ağzı ben bibim. Gülü güldan da gören, canı canan da gören. Seni tülpan da gören ağlasın. Ağlasın. Günah. Eşk olsun mənim bibimə, eşk olsun, yaşasın mənim bibim. Mənim asa vəzim, mənim böyüyüm. Ağlarım. Mənim ənkə meydanım bibim. Ağlarım yoksa ağaç. Yüngür ağrılarım var, kesin zəliyə qaçlar ya. Kesin zəliyə qaçlar ya. Beş dəqiqə sonra kesin ya. Ay sen tünellada tükür pulları. Senin tünellada tükür pulları. Ona göre açılıp sesübün yolları. Bibim kulaklarıma sokar dolları. Sonra çıkarım veren boğazdan sana. Sonra çıkarım veren boğazdan sana. Cevalli tarih boğazından. Nemli İstanbul'daki boğazdan çıkarım veren sana kolay. Ha hani. Sen de gör kaç benzin ya bibim yollarda. Sağ ol bibi Allah daha sağ olsun. Bibim oğlu yıkala. Koy biraz ama. Buradan dalaş ola buradan dalaş. Tamam, Allah tamam, sağ olun. Oğlum, ben... Ayağa kaysam, asıl size cevap vermem. Allah söyle, akıra şimdi, akıra şimdi, sabaha şimdi. Sen aslan şimdi diyeceksin. Ben bir buna bak, hiç kimi almışsa ya. Birbisi de var, sen öl çıldırırım gaya. Birbisi de var, sen öl çıldırırım gaya. Toy akşamına bu kadar bıraktım mı ya? Yaxşılıq yoxdur ay qəhrəman sənə. Yaxşılıq yoxdur ay qəhrəman sənə. Ayıb deyil. Ağda yalan ancaqla bir gələm. Bu yalan ancaqla bir gələm. Sən başlanın qaqaş. Ay çox sağ olun, çox sağ olun. Allah canı sağ olun, qaqaş. Nəsə qaqaş, mən çox incidim qaqaş. Bu da... Həldim ağladım. Ağladım deyəndə... Ağaç mənim üstümdə pul yoxdur, sonra şey deyərim mən. Alacağın alamam, bibim yollamış, yalan onu. Bu da hürmetsizliydi, belə də pulumuzu vermədilər. Stolun üstündə 200 manat var idi, onu da apardılar. Dur gedək, dur gedək. Allah, yox, bu nədir? Mənə də çatmadı bu. Burada oturmağın yeri yoxdur. 10 manat var, onu da gəlib özü aparaq. Gedək, qaqaş, gedək, gedək. Mən heç belə toy görməmişim. Gedək, gedək, burada oturmaq olmaz. Çıx.